Hamıya salam, mənim adım Emil Dalivalovdur. Mən Liqa Smexan Kak Pamaslu komandasının aktoruyam, yumoristam, senaristam və montajoram. Salam dostlar, mən Ukraynada keçirilən Gülüş Liqasında çıxış edən Kak Pamaslu komandasının aktoru və senaristi. Ondan sonra stand-up komik, Azərbaycan Gülüş Liqasının redaktoru. Ondan sonra nə deyim sizə, bir çox serialların, bir çox yox, bir neçə serialların müəllifi, senaristi, 2 Oscar sahibi, 12 Emmy, 7 kredit və 1 qızıl dişin sahibi Musayev Qalib. Gündə neçə saat YouTube-da keçirirsən? Mən hardasa 6-7 saat gündə keçirirəm. Əslində gündə minimum 4-5 saat keçirirəm. Yəni çox vaxt keçirirəm YouTube-da. YouTube-a nə üçün girirsən? Çox vaxt indi montaj proqramlarını öyrənirəm. Yəni əslində özümü alladıram ki, hansısa informativ roliklərə baxmaq üçün, beynimi, zeynimi artırmaq üçün, güya maraqlı faktlar öyrənmək üçün. Amma o haradasa bir 20 dəqiqə davam edir, ondan sonra cici şeylərə baxıram əslində. Sonra axşamda yatmaq üçün YouTube-a girirəm. Baxım, yuxulayım, yatım. YouTube-da adətən nə izləyirsən? Məndə müəyyən sistem qurmuşam özümə ki, bir şeydən darıxmayayım. Məsəl üçün, başlayıram hansısa kinolara aid videolara baxmağa. Bir saat maksimum. Ondan sonra reski, bir dənə idman. İdman haqqında, futbol haqqında, nə bilim. Mahnı, günə bir 20 dənə karatka mitraşka baxıram. Hansısa yumorla bağlı şeylərə baxıram. Azərbaycanda xəbərlər. Yəni, amma elə şey ola bilər də, başlayayım hansısa intellektual bir şeylə, səhər oyanım ki, hansısa cizgi filmlə baxıram, bu da ola bilər. Hansı 5 YouTube kanalına abunəsən? 5 yox, 100, bəlkə də 100-ə yaxın YouTube kanalına abunəyəm. Çalışım deyim, hansında o kolokolçik var, əsas onlardır. Yerlilərdən 2 qatdır, sonra zarafat-zarafat ona baxmıram. Movie Science kanalı var, kinolara aid. ÇBU kanalı var, orada maraqlı kinolara teoriyalar bölüşürlər ki, bu kino əslində nə haqqındadır? Mənsur Şərifə baxıram. Çox ləzzət edirəm. GoalNet YouTube kanalı var, futbolla bağlı çox maraqlı kanaldır. Label.com yumurla bağlı və Stand-up Club nömrə 1-in YouTube səhifəsi. Şəxsi video blogunu yaratmaq fikrin olub? Olub, var və olacağına həmişə olacaq. Olub. Yəni, məndə demək olar ki, indiyə kimi hər gün olur. Hər gecə yatmamışdan qabaq, o videolara baxırsan, deyirsən, bu nədir, mən də bundan eləyərəm də, bu nə var ki eləmək, oturur, danışır, mən bundan da çox şey deyirəm, eləyərəm. Səhər oyanırsan, eləmirsən, gelib yenə o videolara baxırsan. YouTube-da baş verənlərdən nə qədər xəbərdarsan, 1-dən 10-a kimi? 5. Məncə, haradasa 8. Yoxlamağa hazırsan? Yox. Əlbəttə hazıram. Qardaş, de gəlsin, neyinə var? Popumuz var şousunun introsunda bunlardan hansının şəkli yoxdur? Trump və Murad Arif. Yaqın onlar da aktualdır. Yəni, məntiqlə burada ümumiyyətcə bir insan digərlərindən çox seçilir. Yəni, cinsiyyət cəhətdən deyirəm, üçü kişidir, bir qadındır. Roma papası, bunların popumuz, həndə pop papası, onlar yaqın. Roma papası ümumiyyətcə, indiki bilmirəm necədir harici görünüşü. Deməli, Trump var 100%, görmüşəm Trump'ı. Bilmirəm, Joker, Roza Zərgərli. Roza Zərgərli yəqin ki, olar, ona görə ki, verişin adı popumuz var. Yəqin ki, olmalıdır orada, Roza Zərgərli. Ulcaz. Joker yaqın, məncə yoxdur. Joker yoxdur, o zədək gəlir əlbəttə apardı, yerlidir. Joker istəyərdim olsun. Roma papasının nə dərsi var, bu? Düzdür, popu, papa, no, Roma papası. Roza Zərgərli yoxdur. Sən bu verilişin introsunu səhv eləmişsən, qardaşım. Kəllə-kəllə layihəsində bunlardan hansı münsif olub? Aha, rap layihəsində bu 4 meyxancıdan hansı münsif olub? Ümumiyyətcə, çox məntiqli. Əslində, heç biri. Düzgün cavab olmalıdır, heç biri. Əkbər Yasamallı olub, Rəşad da. Bəlkə o birçilər olmayıb? Bəlkə iki nə cavabdır burada? Rəşad Dağlı məncə olar. Çünki meyxanadan çağırırlarsa Rəşad Dağlı olmalıdır. Gülübülə yox, Vüqar inanmıram. Rəşad Dağlı olmayıb. Rəşad Dağlı olmayıb ki, orada hamını bağlayardı. Bir də yığışmazdı orada heç kim.
Ağız nasip etti bence. Perviz Bülbül'e ola bilər ki olsun. Ona göre ki orada 3-cü round beat üzerindedir. Perviz de musiqili, meyxana falan belə şeyler de yaxşıdır. Vüqar Biləzəri inanmıram. Ələşbər Yasamallı. Ələşbər Yasamallı 100%. Bəli. Özü Ələkbər Yasamallı. Bunlardan hansı Talih Yüzbəyovun zəhər tuluğu buraxılışının qəhrəmanıdır? Bu çətin olacaq, ona görə ki, baxmamışam. Doğrudan da baxmamışam. Vallahi baxmamışam. Adil, Qabil, Favid, Rasim. Rasim, Rasim. Sən, özün sən. Qabil olmaz. Qabili tanıyıram. Buna görə Qabil orada olmayıb. Adil. Adil adı, məncə Talih Yüzbəyov, ümumiyyətlə, belə qeyri-adi şeylər xoşdur. Adil adı, məncə onun üçün çox belə sadədir. Anthony falan olmalıdır onun filmlerinde, qəhrəmanların adı. Famil Rasim, bu iki ad arasında, yani Famil yoxsa Rasim. Mənim Rasim adında qovumum var, ona görə Rasim deyəcəm. Qoy, bir de sevinsin. Adil. Heç nə. Adil. YouTube'da ən çox izlənmə sayı olan video. Say Gangnam Style, saya respekt. Despacito Luis Fonsi. Ona no respect. Crazy Frog, Rəşad Dağlı, Peçat Atvetləri. Partlama, zor, zor. Məncə Rəşad Dağlı Kitayda meyxana desəydi birinci yer tutardı, amma yox. Gangnam Style. Mən bilirəm ki, cavab, düzgün cavabı deməyəcəm, istədiyim cavabı deyəcəm. Rəşad Dağlı, Peçat Atvetləri. İstərdim ki, o dünyada ən çox izlənmə sayı olan video olsun. Bütün dünya görsün ki, Rəşad nə edir. Despacito Luis Fonsi. Bu cavabdır. Sualdır. Despacito. Bilirəm Despacito. İnanmıyorum. YouTube'un ödənişli versiyasının adı nədir? YouTube Premi... YouTube... Va, burada inanıram ki, mənim qaqam yenə partladıb. Olmalıdır. Gözləyirəm burada maraqlı zav. YouTube Premier, YouTube Premium, YouTube TV, YouTube pulları bura ver. Pulları bura ver, bura ver. Qəşək, gözəl. YouTube pulları bura ver. Tanış gəlir, nəsə böyləsiniz? Tak, YouTube Premier, YouTube Premium ikisi arasında. YouTube Premium. Özür dilerim. Yəqin ki, YouTube Premium. Premium. YouTube Premium. Ya, ben bilirəm YouTube'u. Ha? Hansı TV kanalının YouTube'da abunə sayı daha çoxdur. Aha. Tak. Ayrı bu da təzədir. Yəqin ya ictimai ya xəzər, amma ATV də olar əslində. ARB YouTube kanalı inanmıram ki, ən çox abunədir. Amma videolar ən çox belə partladan, çoxlu səs-küylü videolar 100% ARB-in videolarıdır. Xəzər və yaxud ictimai. Yəqin Xəzər. Xəzər. İctimai. Çünki daha çox gənc baxır ictimaiyə. Yox, Xəzərə baxır daha çox gənc. YouTube axı gənclərin diyor. YouTube'da ən qısa video neçə saniyədir? 2 saniyə olar. Bəncə olar. O. 6 inanmıram. 1 də inanmıram. O da inanmıram. 0.2 yəni ola bilməz də. Yəni, o video varsa onu heç kim görə bilməz. Yəni, o elə sürətlə heç kim izləyə bilməz. Özü o videoların spoilerini vermək mümkün deyil axırını. Onu da bilmir. 6, 1, yəqin 6 olar da. İnanmıram kimsə 30-un evdəki. Hə, gəl 1 saniyəlik video qoyum YouTube-a. Hə, maraqlı. Elə insanlar. 6. 0.2 saniyə. 0.2. Gələn dəfə... Gələn dəfə bu verilişdə kimi qonaq görmək istərdiniz? Futbolçulardan görmək istərdim Mahir Mədətovu. Deməli, mən gözəl dostum, gözəl şəxsiyyət Səməndər Zayevu bu verilişdə görmək istəyərdim. Ona görə ki, o YouTube-dan zəhləsi gedir və YouTube-a aid suallara cavab verməsi mənim üçün çox maraqlı olardı. İstəyərdim sizə uğurlar, çoxlu-çoxlu uğurlar olsun və ən əsası YouTube-da trendə heç vaxt düşməyin. Görmüsünüz orada trenddə nədir ya? Türk serialarıdır ya? Bilmirəm nədir, ora düşməyin. Çox baxış olsun, amma trend lazım deyil. Sağ olun. Verişinizə uğurlar, zor verilişdi, bomba verilişdi. Abunə olun, dəstək olun. Keçən dəfə də dəstək olmadınız, eləməyin belə şey. Abunə olun.
Thank you.